Xatınız xeyir istəyicilər, bu xiyar turşusu hazırlayıram. Xiyarları soyuq suda gül qətdikdən sonra qıbqa vasitəsilə torpaq qalmasın deyə təmiz yuram. İndi bizə lazım olacaq sirkəli su üçün 9 stəkan su, 6-7 xörək qaşığı qaya duzu, 2 stəkan silkə üzüməyə alma fərq etməz 4 faizlik 1 xorək qaşığı da limon duzu vəları bir betonun içində qarışdırırıq. 100 dərəcəyə qədər bankalarımı soba təsirlizə etmişəm. Nohud, dəfnə yarpağı və sarımsaq. Sarımsağı da qaynar suda sterilizə etmişəm. Deməli xiyarlarımızı yuyub və artıq sterilizə olunmuş balonumuza doldurmağa başlayıram. Bu çox asan üsuldur. Bu arada acı bibər də istəyə və zövqə görə əlavə edə bilərsiniz. Yəni istəsəz əlavə etməyə də bilərsiniz. Mən bir balon bibər e hazırladım, iki balon isə bibərli, yəni acı bal hazırladım. Donda qeyd etdim ki, nohudun qurşumuzun qızıl, parlaq olması üçün və keçişməsi üçün istifadə edirik arada xiyar da bacardığınız kadar sık, sık yerleştirin. yarları balonun içərisinə yerləşdirdim. Üzərinə sirкәli suyu əlavə edirəm. Bir zeytliyim qapağı üzərinə qoyub ağzını möhkəmcə bağlayıram. Pelat turşumuz hazırdır. Çox asan üsuldur. Hamınız da məsləhət görürəm və inanıram ki bu videodan sonra hər biriniz öz turşularınızı tıxla hazırlayacaqsınız. Burda isə kiloluq bankədə xiyarın bu gördüyünüz üsulla qoyulmasını göstərəcəm. Yəni mənimə gəlir ki bu üsulla yəni, kiloluq bankələrdə qoymaq daha rahatdır o kostumstanı da bağlıdır. Və qeyd etdim ki, xiyarları sıx-sıx yerləşdirməkdən qorxmayın. Yəni nə qədər sıx-sıx yerləşdirsəz, xiyarlar o qədər rahatlıqla yerləşir. turşularım hazırdır. Bəyənən hər kəsə öncədən təşəkkür edirəm. Videolardan, yeni reseptlərdən xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.